Kakoslu dadlı peçenyenin hazırlanması. Çayın, kofenin yanında afiyetle nuş edeceğiniz bu peçenyeler çok asan hazırlanır. 1 adet yumurtaya 2 paket şekerli vanilin, 3 yemek kaşığı şeker tozu ilave edip 1-2 dakika mikserle çalarım. Otak temperaturundaki 125 gram kereyağını ilave edip 1 dakika daha çalarım. 1 stekan un, çay kaşığının ucu kadar kabartma tozu ilave edirəm ve karıştırırım. Xəmir toparlandıqda yarım stekan daha un əlavə edirəm. Ümumilikdə 1 stekan yarım un istifadə etdim. Bu sizdə unun keyfiyyətinə görə 2 stekan da ola bilər. Yumuşaq, ələ yapışmayan xəmir olmalıdır. Xəmirdən kiçik hissələr ayırıb əlimlə yuvarlayıram. Əvvəlcədən 160 dərəcədə qızdırdığım sobada 35-40 dəqiqə arası bişirirəm. Peçenyələr bişdi, soymasını gözləyirəm. Şəkərli glazur üçün yarım stəkan şəkər pudrasına 2 yemək qaşığı su əlavə edib qarışdırıram. Əgər glazur sulu olsa, bir az daha şəkər pudrası əlavə edin və yaxud bərk olsa, azacıq daha su əlavə edə bilərsiniz. Peçenyəni glazura batırıb kakosa bulayıram. Qurumasını gözləyib kofe ilə servis edirəm. Videomu bəyənməyi, kanalıma abunə olub dəstək olmağı unutmayın. İzlədiyiniz üçün təşəkkür edirəm.